Salam, Real İNTV efirdədir. İraq parlamentinin nümayəndə heyətinin Azərbaycana səfəri çərçivəsində müsahibələrimiz davam edir və bizim növbəti müsahibimiz İraq parlamentinin üzvü, millət vəkili Musama Əmindir. Cənab deputat, sizi Azərbaycanda görməkdən məmnunuq. Bu sizin Bakıya ilk səfərinizdir. Bəli, bu mənim ilk ziyarətimdir, səfərimdir. Bir ay bundan əvvəl Roma papası tarixdə ilk dəfə olaraq İraqa səfər etdi. İraqın rəhbərləri müxtəlif dini konfessiyaların nümayəndələri ilə görüşdü. Eyni zamanda etnik qrupların rəhbərləri ilə görüşlər apardı. Ümumiyyətlə bu səfər İraqın həm daxili, həm xarici siyasətində nələri dəyişəcək? İlk olaraq bizim qardaş xalqa müraciət edə bildiyimiz üçün, bizə bu fürsəti verdiyiniz üçün sizə təşəkkür edirik. Və fürsətdən istifadə edib bu gözəl xalqa öz sevgimi çatdırmaq istəyirəm. Bizi digər adət-ənənələrimiz bizi, yəni bu iki xalqı birləşdirir. Papa Vatikanın İraqa olan səfəri bizim üçün mühümdir. Yəni o ilk dəfə olaraq İraqa səfər edirdi. Papa Vatikan yəzur İraq, fəhə ziyarə tarixiyə mühümmə. It's the first time in the history. Nəm. Və İraqın bütün dünya ölkələrinin dəstəyinə ehtiyacı var və Papa da xristiyan, xüsusilə də katolik ölkələrinin təmsilçisi olaraq ora gəlmişdir. Biz İraqda baş verən çəkişmələrdən və orada çoxlu dinlərin mövcudluğundan əziyyət çəkirik və biz dünya ölkələrinin dəstəyinə ehtiyacımız var. Papanın İraqa göstərdiyi maraqla bir çox dünya ölkələri də və dünya təşkilatları da İraqa öz maraqlarını yönəldəcəklər. Həmçinin xristiyan qardaşlarımızın da bizlərlə yaşaması və digər vətəndaşlarla bərabər şəkildə yaşaması İraq siyasətinin əsas prioritetlərindən biridir. Və biz düşünürük ki, İraqda olan dini və məzhəbi və irqi çoxluluq burada olan, yəni qeyri-balanslığın nəticəsidir. Qina və thərə və cəmal və hazara. Bəlkə də bu sual təkrardır, amma istərdim ki, bunu daha geniş şəkildə cavablandırasız. İraq çox konfessiyalı bir ölkədir. Müxtəlif etnik qruplar var, müxtəlif dinlərdən olan insanlar var. Maraqlıdır ki, bu çox konfessiyalı ölkədə balanslaşdırma siyasəti necə aparılır? Və mən ilk suallara dediyim kimi, bu fərqlilik, yəni müxtəliflik İraqda əsasən yəni varlı-kəsib münasibətindən və daha çox burada sivilizasiya və mədəniyyət fərqliliklərindən ortaya çıxır və biz digər ölkələrlə əlaqələrin davamlı şəkildə inkişafda qalmasını istəyirik. İraqda əvvəlki hökumət, ekstremizm və terrorizm səbəbin nəticəsində İraqda insanlar və insanlar arasında və məzhəblər arasında fərqlilik ortaya çıxmışdır. Diktatura, ekstremizm və terrorizm insanlar arasındakı əlaqələrin korlanmasına gətirib çıxarmışdır, səbəb olmuşdur. Xalq halə min ədəm əl-thiqə beyn el-mukawinat. Nahnu nurid bina hadhihi al-alaqat. Biz ədalət, birgə, yaşayış və hörmət əsasında bu əlaqələri yenidən bərpa etmək istəyirik. Biz düşünürük ki, İraq orada yaşayan hər kəsin ölkəsidir və hər kəsin haqqıdır ki, onun qurulmasında iştirak etsin və orada yaşamaqdan zövq alsın. Min haqqil cəmiən yəstəmti'a bi xeyratihi. Və burada din və yaxud da hökumət hər hansı bir din üçün deyil, hər kəs üçün, yəni dinindən fərqli olmayaraq, hər kəs üçün mövcuddur. Siz yəqin ki, 30 il ərzində Azərbaycanın işğal altında olmuş torpaqlarındakı mədəni, dini abidələrinin vəziyyəti ilə tanış oldunuz. Fotolar və videoları gördünüz. Abidələr təhqir olunub, özününküləşdirilib. Müsəlman dövlətinin təmsilçisi olaraq bunu necə dəyərləndirirsiniz? Buna necə qiymət vermək olar? Muslim country, exactly. Nəm. Nəhnü bilə şək kəşüub İslamiyyə. Biz bir müsəlman xalq və müsəlman hökuməti kimi ədalətin bərqərar olmasını istəyirik və Azərbaycanın haqq işinin bərpa olmasını tərəfdarıyıq. Və məscidlərin və digər ərazilərin dağıdılması ilə baş verən qanun pozuntuları və yaxud da kilisələrin və digər dini yerlərin dağılması ilə nəticələnən bu pozuntular. İraq bunu həm hökumət qərarları ilə, həm də beynəlxalq qərarlarla tam rədd edir və inkar edir. Bu mühüm regiona biz tam olaraq sabitlik və sülh arzu edirik.
كل الاستقرار والسلام والازدهار إن شاء الله. Biz Azərbaycanla olan tarixi, dini və mədəni bağlarımızla özümüzü bu məsələdə kənarda və tək hiss edə bilməliyik və biz qəlbimizlə Azərbaycanlıyıq. Əlbəttə ki, biz sülhün bərqərar olmasına və danışıqların aparılmasına hər zaman səsləyirik. Thank you so much, sir. Thank you. Cənab deputat, maraqlı fikirlərinizi bizimlə bölüşdüyünüz üçün sizə təşəkkürümüzü bildiririk. Qeyd edək ki, Real Intervyunun həmsöhbəti İraq parlamentinin üzvü millət vəkili Musana Amin idi. Salamat qalın.